Salam əziz 4-cülər, hörmətli valideynlər. 4-cü sinif Namazov qiymətləndirmə testləri kitabından izahlarımız davam edir. Mövzumuz həndəsi fiqurlar, sadə həndəsi fiqurlar, çevrə. İlk öncə hansılardır sadə həndəsi fiqurlar? Bunlar haqqında qısaca məlumat verim. Sadə həndəsi fiqurların ilki nöqtədir. Nöqtə müstəvi üzərində heç bir məsafəyə və uzunluğa malik olmayan, heç bir uzunluğu olmayan ən kiçik sadə həndəsi fiqurdur. Daha sonra düz xəttli düz xətt e, hər iki istiqamətdə sonsuz nöqtələr çoxluğundan ibarət olan sadəhəndəsi fiqurdur. E, növbəti şu adır. Şua başlanğıc nöqtəsi olub sonsuza qədər uzanan e, sadəhəndəsi fiqurdur. Nöqtəni birinci nöqtədən başlayıb görək nöqtə nədir? nöqtəni biz hər hansı hərflə işarə etmiş oluruq. Müstəvi üzərində nöqtə qeyd etdik, məsələn deyir ki, A nöqtəsi və ya B nöqtəsi olaraq qeyd etmiş oluruq. Dedik ki, düz xətt sonsuz nöqtələr çoxluğunun əmələ gətirdiyi sadə həndəsi fiqurdur. Məsələn, nə başlanğıcı var, nə də ki, sonu olmuş olur ki, bunu biz düz xəttli hər hansı bir kiçik latin hərfləri ilə məsələn a düz xəttli və yaxud da b düz xəttli kimi işarə edə bilərik və yaxud da biz bundan əlavə düz xəttli üzərində olan iki nöqtə ilə də adlandıra bilərik yəni ki bir kiçik hərflərlə də adlandırıq, o zaman nöqtə qoymuruq. Amma iki nöqtə qoyuruq. Məsələn deyirik ki, AB düz xəttidir kimi adlandıra bilərik. Və ya şu nədir? Şu yar başlanğıc nöqtəsi var, yəni düz xəttin yarısı hesab olunur. Başlanğıc nöqtəsi var. Ə, digər tərəfdən hər hansı istiqamətə sonsuz nöqtələr çoxluğunun əmələ gətirdiyi ə, sadə həndəsi fiqurdur. Biz şüanı da başlanğıc nöqtəsi ilə adlandıra bilərik. Məsələn, deyə bilərik ki, bu C şüası olmuş oldu və yaxud da digər bir nöqtədə nöqtə qoymağa ehtiyac yoxdur. Yəni şüa üzərində digər bir hərfi də işarə etmiş oluruq, məsələn D. Bunu adi CD şüası kimi də adlandıra bilərik. Parça isə hər iki tərəfdən, yəni məhdud uzunluğa malikdir. Yəni ki, iki nöqtə arasında qalan məsafədir. Düz xətt üzərində iki nöqtə qeyd etmiş olsaq və bu iki nöqtələri birləşdirən parça daha doğrusu uzunluq, düz xətt hissəsi nə adlanmış olur? Parça adlanmış olur. Bu da olub parça. Bucaq bucaq bir ortaq nöqtədən çıxan iki şüa arasında qalan hissədir buna da bucaq deyilmiş olur. Bucaq haqqında danışmış olarıq. Növbəti e, izahda. Yəni bunlar sadə həndəsi fiqurlarda qısaca məlumat vermək istədim. Çevrə haqqında danışmış olarıq. Çevrə nədir? Çevrə müstəvi üzərində qeyd olunmuş nöqtədən müstəvi üzərində qeyd olunmuş nöqtədən ən uzaqlıqda yerləşən nöqtələr çoxluğunun, nöqtələr çoxluğunun. İndi mən bu nöqtələri düz eyni məsafədə yerləşən nöqtələr çoxluğunun Əmələ gətirdiyi fiqur nə adlanır? Əlbəttə çəvrə adlanmış olur. Bunu bir qədər çəkək, yəni mərkəzə çəkmiş olaq ki, bir qədər heç olmasa çevrəyə oxşamasın, oxşumuş olsun. Bu çevrədir. Çevrənin mərkəzindən istənilən bir nöqtəsinə, düzdür? Gəlin biraz da bunu birləşdirmiş olaq ki, olsun tam çevrə deyək buna qrağçaçı nöqtələri silək. Qrağçaçı nöqtələri siləkib bu bizim çevrəmiz olmuş olsun. Aha. Ortadakı nöqtəni də biraz ortaya çəkək. Tamam. Deyək ki, əlbəttə çevrəni e, pərçərin və xətkəşin köməyi ilə çəkirlər. Necə çəkirlər? Bunu da bir azdan sizə göstərmiş olacağam. Çevrəni e, pərcərin köməyi ilə çəkiklər necə çəkdiyini deyim sizə, düzdür. Bunu canlı olaraq göstərə bilməsəm də pərcər, yəni sirkul deyirlər ki, ilk öncə nöqtəni qeyd etmiş oluruq, çevrənin radiusuna görə çəkmiş oluruq. Radius nədir? Radius çevrənin mərkəzindən, bax bu ortadakı nöqtə çevrənin mərkəzi adlanır və biz bu mərkəzi hər hansı o hərfi ilə işarə edirik. Bu mərkəzdən istərilən nöqtəsinə, yəni çevrənin üzərində olan istənilən nöqtəyə çəkilən parça nə adlandırılır? Radius adlanmış olur. Radiusu kiçik r hərfi və ya böyük R hərfi ilə işarə edə bilərik. Yəni kiçik r hərfi və ya böyük R hərfi, r -hərfi ilə işarə edə bilərik. Buna adlandı bu oldu radius. R a d i u s Çevrənin hər hansı iki nöqtəsini birləşdirən, hər hansı iki nöqtəsini birləşdirən parça isə, yəni mərkəzdən keçməmək şərti ilə birləşdirən parça vətər adlanır. Nə adlanır? Vətər. Buna da deyirik vətər. Mərkəzdən keçməklə iki nöqtəsini birləşdirən parça isə, mərkəzdən keçməklə iki nöqtəsini birləşdirən parça isə diametrdir. Diametridə, yəni D hərfi ilə işarə etmiş oluruq. Bu da oldu diametr. Diametr olmuş oldu. Diametr fikir verirsinizsə mərkəzdən sol və sağ tərəfə əks istiqamətlərə 2 dənə radius çəkmiş olsaq, bu 2 dənə radiusun cəminə bərabər. Ona görə də dedik ki, diametr bərabərdir 2 radiusa, 2 r. Er. Yəni və ya hələ də 2 vurulsun radius kimi də yaza bilərsiz. Bu çevrə haqqında olan məlumatlar oldu. Çevrənin istənilən bir nöqtəsindən mərkəzindən istənilən bir nöqtəsinə çəkilən parça eyni uzunluqluqdadır. Yəni biz burdan hər hansı bir nöqtəsinə, əgər ki ə, çəkiriksə, yəni radiuslar eyni olur. Və çevrəni çəkərkən ilk öncə müstəvi üzərində nöqtəni qeyd etmiş oluruq. Əgər ə, radius bizə verilən çevrənin radiusu bizə deyirlərsə 3 santimetr uzunluqda olmalıdır. 3 santimetr. O zaman 3 santimetr uzaqlıqda, yəni xətkəşin e, xətkəşlə 3 santimetr uzaqlıqda bir nöqtə qeyd etmiş oluruq. Nöqtəni qeyd etdikdən sonra neynirik e, perçərin iynə olan ucunu, iynə olan ucunu mərkəzə bəklidirik, digər ucunu həmin e, 3 santimetr aralıqda, yəni karandaş olan ucunu 3 santimetr aralıqda olan digər ucuna və bunu perçərin iynəyirik ucundan tutub fırladırıq və fırlatdıqdan sonra bizə, yəni çevrəni vermiş olur. İndi mən əlbəttə düz çəkmiyə bilərəm. Bu o deməkdir ki, yəni bu düz çəkilməyəcək. Yəni təxmini bu şəkildə olmuş olur. Bunu da ə, qeyd etdik. Bu da bizim çevrəmiz oldu. Qısaça olaraq məlumat verdim. Ümid edirəm ki, az da olsa ə xeyri dəymiş olacaq. Yəni çevrə haqqında məlumatınız oldu. Gəlin keçək tapşırıqlara görə tapşırıqlarda bizdən nə istəyirə. 1-ci tapşırıqda yazır ki, hansı parça çevrənin diametridir? Hansı parça çevrənin diametridir? Burada şəkildən ə, danışmış olur ki, biz dedik ki, mərkəzdən keçməklə çəkilən parça bu da AB parçasıdır bir nöqtəsində, A digər nöqtəsində qırmızı ilə yazılışı görülürsün bir nöqtəsi A, digər nöqtəsi B olursa, AB parçası olacaq ki, bu da C variantında verilmişdir. Qine yazın ki, mərkəzi O nöqtəsi olan çevrənin OA, OB, OC radiuslarını çəkin. AB, AB və C nöqtələrini cüt-cüt birləşdirin. Bu bir təpəsi O nöqtəsi olan neçə bərabəryanlı üçbucaq alındı? Bir çevrə çəkmiş olarıq. Çevriləni çəkdik. Əlbəttə siz pərgel ilə çəkərsiz. Mərkəzi o nöqtəsi olan bir çəvrə çəkmiş olduq. Bu çevrənin hər hansı nöqtələrinə biz o A nöqtəsini burdan da məsələn deyək ki B nöqtəsi burada da olsun, C nöqtəsi olmuş olsun. Bunları deyir ki, cüt-cüt birləşdirmiş olun. Biz də cüt-cüt birləşdiririk. Yəni necə? A dan ya yəni, bu A nöqtəsi bu B bu da olsun C Odan ayaq olan, odan B-yə olan və odan C-yə olan parçaları çəkirik. Bu parçaları indi e, mənim xətcəşim virtual olaraq, virtual xətcəşdir. Parçaları cüt-cütdə birləşdirmiş olsaq, bizim aldığımız nə olacaq? bərabər yanlı üçbucaqlar olmuş olacaq. Bizdən nə soruşur? Bizə deyir ki, bir təpəsi O nöqtəsi olan neçə bərabər yanlı üçbucaq alınır? Neçədə üçbucaq bir təpəsi O olan 1, 2, 3 dənə alınmış o, ki, doğru cavab da A variantında verilmişdir. Digərinə baxırıq, 3-ə baxırıq. 3 də yazır ki, şəkildə ABC ABCD kvadratın kvadratın daxilinə çevrə çəkilmişdir. Çevrənin OK radiusunun uzunluğu 7 sm olarsa kvadratın perimeterini tapın. OK radiusu kvadratın tərəfinin yarısıdır. Yəni bu 7 sm isə kvadratın tərəfi çevrənin diametrinə bərabər olacaq. Yəni ki, neçə 7 üstəgəl 7 bərabərdir, yəni 2 dəfə 7 və ya 7 vurulsun 2. 14 olmuş olacaq. Bir tərəfi, kvadratın bir tərəfi 14düsə, o zaman kvadratın perimetrini bizdən istəyirsə, biz bilirik ki, perimetrini tapmaq üçün kvadratın tərəfini 14-ü vurarıq 2-yə. Bu da bərabər baş verir. 4-ə 2-yə niyə vururam? 4-ə. Bu da bərabər deyəcək 56. 56 sm C variantında verilmişdir. 4-ə baxırıq. AB və CD-nin parçalarının mərkəzə O nöqtəsi olan çevrənin diametrləridir. Mərkəzi O nöqtəsi olan çevrənin diametrləridir. AB 32 sm olarsa, OBC OD cəmini tapın. AB 32-dir. Bax, A-dan B-yə olan 32-dir və bunlar hər biri diametrdir. AB 32 olduğuna görə bizdən OB-ni istəyir. Odan B-yə olan, yəni biz birincə radiusdur, radius bərabərdir diametr bölünsün 2-yə. Və diametri 2-yə bölsə deməli radius, daha doğrusu radius yazmıraq burada OB bərabər olacaq 32 bölünsün 2 bərabərdir 16.70 olacaq. Və hər biri, yəni O-dan hər hansı bir nöqtəsinə çəkilən parça 16 olduğuna görə burada 3 dənə 16 olacaq. OB də 16-dır, OC də, OD də 16 olduğuna görə biz nə edirik? 16-nı Yəni 3 dəfə ya toplamış olarıq ya da ki 3-ə vursaq bu da bərabər deyicək 48 sm 70 olacaq ki B variantında cavab var. 5-ə baxırıq. Mərkəzləri M və K nöqtələri olan çevrələrin radiuslarını radiusları uyğun olan radiusları uyğun olan 6 sm və 8 sm-dir. MNKP dördbucaqlısının perimetrini tapın. Tapmış olarıq bu dördbucaqlı çəkilib. 1.6 sm bir tərəf bax M-dən N-ə qədər qısa tərəf 6-dır. Bu da 6 olacaq. Bura 8-dir, bura da 8 olmuş olacaq. 26 28 var. 8 ilə istəyək 6-nı toplayıb 2-yə vurarıq. Tapmış olar ki, 14 14-ü 2-yə vurduqda 28 etmiş olur. D variantı olacaq. Qısaca danışıram bunları. 6-ya baxıram. Eyni çevrənin radiusu ilə diametrinin cəmi 42 sm-dir. Bu çevrənin radiusu neçə sm-dir? Radius silpsidə diametr bərabər də nəcisə 42-yə. Axı biz bilirik, diametr nəyə bərabərdir? 2 dənə radiusa bərabər olmuş olur. 2 radiusa bərabərdir. O səbəbdən deməli radius frusun 3 bərabərdir 42-yə 70 olur. Burdan da radius bərabər olsa 42-ni 3-ə bölsək eləcək 14. Cavab da B variantında verilmişdir. Bu silindrin radiusu 14 santimetrə bərabərdir. Yə, müxtəlif cür izahlar edənlər ola bilər, bəlkə də ə, müxtəlif şəkildə izah edir. Daha da geniş, daha da rəsmiliyyətlə radius belə gəldi, diametr belə getdi. Yəni ə, məncə daha sadə şəkildə izah etməyimiz daha da yaxşıdır. Mərkəzləri A və D nöqtələrində olan hər iki çevrənin radiusu 7 sm-dir. ABCD düzbucaqlının düzbucaqlılısının perimeterini tapın. ABC-də düzbucaqlısı burada göstərilib. Biz bilirik ki, şey, bunların hər birinin radiusu 7 santimetrdir. Radius va buradan bura qədər olan 7 santimetr, burdan da bura oldu 7 santimetr. Burdan da bura 7 santimetr olmuş oldu. O zaman bu düzbucaqlının uzunluğu 7 + 7, uzunluq oldu 14, n-i də 7 olduğuna görə düzbucağın perimetrini bizdən istəyirdi. ABC düzbucağın perimetrini 14-nı 7-ni toplayıb vurarıq 2-yə. Bu da bərabərdir. 42 sm 70 olur ki, doğru cavab A variantında verilib. 8 şəklindəki şəkildəki böyük çevrənin diametri 36 sm-dir. Kiçik çevrənin radiusunun uzunluğunu tapın. Biz bilirik ki, böyük çevrənin diametri 36-dır. Bu diametr gedir, nə keçir? Həm böyük çevrənin diametri, diametrinin radiusu kiçik çevrənin diametrinə bərabərdir. Çünki kiçik çevrənin tamamı diametri ə, böyük çevrənin mərkəzinə qədərdir. Və bizdən kiçik çevrənin radiusunu soruşur. İşöncə biz ə, böyük çevrənin radiusunu tapmalıyıq. Diametr 36-dırsa, d=36-dırsa, o zaman radius bərabər olacaq 36 bölünsün 2, bu da bərabər deyəcək o 18. Radiusu 18-dir. Yəni belə deyək, kiçik çevrənin diametri 18-dir. Onda kiçik çevrənin radiusu da bərabər olacaq 18-i bölmüş olarıq 2-yə. Bu da bərabərdir 9.70 olacaq. Oldu 9. Doğru cavabı burada yazmış olaq. 9-a baxırıq. Yazılışı şəkildə MNPK kvadratının daxilinə çevrə çəkilmişdir. Kvadrat kvadrata kvadrat kvadratın baxdıq kvadratın perimetri ilə çevrənin radiusunun uzunluğunun cəmi 81 sm-dir. Çevrənin radiusunun uzunluğunu tapın. Amerika görüş burda. Kvadrat kvadratın perimetri ilə çevrənin radiusunun uzunluğunun cəmi. Deməli bu bura deyək ki, radiusundirsə, bir yerdə perimetrin uzunluğu bu oldu. Məsələn, bura xdirsə 2x olsun istəsə tənliksiz də yaza bilər iş bu arada. Yəni e, biz bilirik ki radius burada e, hər bir tərəfi radiusun 2 qatına bərabərdir. Bir dənə radius olmuş olsa, yəni bunun ətrafında hər tərəfində 2 radius var. 2 radius var. Deməli çevrənin ətrafında 8 radius var. 8 radius üstə gəl bir dənə radius bərabərdir 9 radius. Və bu 9 radius bir yerdə, yəni 9 radius uzunluğunda olan uzunluq 81 sm, yəni 9 * r = 2 oxşadı bu arada. 81-ə onda radius bizdən nə soruşur? Çevrənin radiusunun uzunluğunu tapın. Radius bərabərdir 9-a. Sənin 9 * 9-a vurduqda 81-i 9-a bölsək 9.70 olacaq. Bu da oldu necə? 9 sağlarımı 9, -a 9 -a olur. Bu arada çevrənin radiusunun uzunluğunu tapmış olduq. Bir daha səssün izah edeyim bunu nəyə görə? Çünki e, kvadratın tərəfi çevrənin radiusun 2 qatına bərabərdir. Radiusun 2 qatına bərabər olması hər tərəfində 2 dənə radius var. Bir dənə, bu da oldu 2 dənə. Bu 3 dənə, bu 4 dənə, bu 5 dənə, bu 6, bu 7, bu da 8. Tərəfi 8, bir yanda bu 9-cu radius. 9 dənə radius 81-sə bir dənə də radius də nəyə bərabər olmuş olur? 9-a bərabər olacaq. ABC-də düzbucaqlı isin daxilinə çəkilmiş 2 eyni çevrən hər birinin radiusunun uzunluğu 8 santimetrdir. Düzbucaqlının perimeterini tapın. Hər birinin radiusu nə qədərdir? 8 santimetrdir. Bu o deməkdir ki, əgər radius 8 santimetr sə, bu düzbucaqlının eni bir dəyə çevrənin diametrinə bərabərdir. Radius 8 olduğuna görə, yəni burdan bura qədər 8 olduğuna görə bu tərəfə də 8 olacaq. Deməli eni eni bərabər olacaq 8 * 2 = 16. Eni oldu 16. Uzunluğu isə 2 dənə diametr var. E, diametr 16 olduğuna görə uzunluq da bərabərdir 16-nı vurarıq 2-yə, bu da bərabərdir 32, 70 olacaq. Düzbucağın perimetri tap deyir perimetrini tapdıq, uzunluğu da 32 olduğunu tapdıq. Çünki burdan bura bir dənə diametr, burdan da bura bir dənə diametr, 2 dənə diametr, bir diametr 16-dır. 2 dənəsi 32 oldu. E, Perimetrdə P = 16 / 32 * 2 48-ə 2 vurdu 96 70 oldu. Bu dəfə hər hansısa bir dənə də 6 yazılmış oldu 9-un yarısına. Bu da oldu 96 sm. Bu e, sonuncu idi bu səhifədə. Davamını da gəlin izah edək. Bir dənə izahda olmuş olsun. Test bir test idi ki, uzun olacağını düşünmürəm. 18 dəqiqəlik, 19 dəqiqəlik vaxt getmiş oldu. Bunun da çoxu izaha getdi. Bir çalışma birə baxaq. Testin davamı gəlsin deyir ki, hansı parça çevrənin radiusu deyil? Hansı hansı parça çevrədir? Bundan öncəkində hansı parça çevrən e, radiusunu soruşurdu? Hansı parça burada? Bax, bir dənə bu mərkəzdən çəkilən parçaların hər biri radiusdur. Burada hansı oldu? C-dən B-yə doğru olan bu radius deyil. Radius olmadığına görə CB e, radius olmayacaq, yəni ki BC ola bilər. C-dən B-yə, B-dən C-yə D variantında verilib. 12-yə baxırıq. Yazı ki, mərkəzi O nöqtəsi olan çevrənin MN və PQ diametrlərini çəkin. Bu diametrlərin uç nöqtələrini birləşdirin. Bir təpəsi O nöqtəsi olan neçə üçbucaq alındı? Bir dənə çəkərək burda nə? E, dairə çəkdik. Bir dənə e, ortasında mərkəzi O nöqtəsi qeyd etmiş olduq. Buna diametrlər çəkmiş oluruq. Diametrlər çəkək. Burdan gəldi, çəkdik. İndi e, ola bilər ki, bizim çevrənimiz e, mərkəzi düz olmasın. Nöqtə ucu nöqtələrini birləşdiririk. Bu arada ucu nöqtələrini birləşdiririk. İndi mən m çap nöqtələri yazmadım. Biraz tez olsun deyə. Mərkəzi, yəni bir nöqtəsi O olan 1 2 3 4 dənə alındı ki, bu da B variantı. Üçə baxırıq yazılışı şəkildə ABC Də kvadratının daxilinə çevrə çəkilmişdir. Kvadratın perimetri 72 sm olarsa, çevrənin radiusunun uzunluğunu tapın. Radiusunun uzunluğunu istəyir, kvadratın perimetrini bilirik. Kvadratın 4 tərəfi var. Hər tərəfində hər tərəfi 2 radiusa bərabərdir. 8 9 radius. 9 radius az öncəki kimi 9 radius. Mən bir dənə gözə xətt keçinlə yazıram. 9 yani, radiusdur, yəni çünki kvadratın bir tərəfində 2 dənə radius var. Az öncəki izahda da bunu demişdik. Bu da 72-yə bərabərsə radius da bərabərdir 8.70 olacaq ki, doğru cavab P variantında var. Dördə baxırıq. O mərkəzi o mərkəzi çevrənin AB və CD diametrləri çəkilmişdir. Çəkilib görünür. OA + OD + OC 42 sm olarsa, ABD diametrinin uzunluğunu tapın. 3 dənə radius var. O-dan istənilən nöqtəsinə olan radiusdur. Bir dənə radius, 2 dənə radius, 3 dənə radius. Yəni bu 3 radius 3 rusun radius bərabərdir 42-dirsə, bir dənəsi, yəni O-dan aya olan bir dənə radius. Ə, radiusla bərabər olacaq 14-ə. Radius 14 isə, yəni bir tərəfi 14 isə, bu tərəfdə 14 diametri bizdən, diametri soruşur. 14-ü də, də vuraq 2-yə bərabər deyəcək 28. Çünki diametri radiusun 2 qatıdır. D variantında var. 8-ə baxırıq. Yazılıb ki, mərkəzləri A və C nöqtələrində olan iki çevrədən kiçiyinin radiusu uzunluğu 7 santimetrdir. ABCD dörd bucaqlısının perimetri 34 santimetr olarsa, böyük çevrənin radiusunun uzunluğunu tapın. A və C nöqtələri nöqtələrində olan iki çevrədən kiçiyinin radiusun uzunluğu 7 santimetrdir. Kiçiyi 7-dirsə, bunu bildik burası da 7 olmuş olur. 2 dən tərəfi 7 idi. Bunları bilmirik. Bura 1 radius, bura da 1 radius. 2 dən radius, 2r + 7 * 2, yəni bu da elədi necə? 14 = bucaqlısının teremetri 34-dür. 34-ə bərabərdir 2r, er, yəni 2 radius bərabərdir o 34-dən 14 çıxarıq, eləyəcək 20. Radius da bərabər olacaq. 20-ni 2-yə bölsək 10.70 olacaq. Bizdən böyük çevrənin radiusunun uzunluğunu tapın. Az öncə r-ni tapmağı ilə qısdıq, belədir. 10 doğru cavab A variantı. Altıda yazılı ki, eyni çevrənin diametri ilə radiusunun uzunluqlarının fərqi 27 santimetrdir. Bu çevrənin diametrinin uzunluğu neçə santimetrdir? Eyni çevrənin diametrilə radiusun uzunluğunun fərqi 27-dir. Biz bilirik ki, e, radius diametrdən çıxsaq radiusu bərabərdir radiusa. Çünki diametr 2 də radiusa bərabər. Diametrinə radiusun uzunluğunun fərqi 27-dirsə, onda belə çıxır ki, radius bərabərdir 24 olmuş olar. Bağışlayın, 27 on 24 deyil axı, burada 27-dir. 27 olmuş olar. Radiusu 27diksə bizdən də soru, bu çevrənin diametrinin uzunluğunu tapın. Diametr bərabərdir 2r. Er. Mənim 2 ilə r-im bir-birinə oxşuyur. Böyük şirə yazım. 2r. Er. O zaman diametr bərabərdir 2 vursun 27. E, bu da bərabərdir 54. Doğru cavab A variantında var. Və mən buranı da silim davam edeyim digər tapşırıqlarla. 7-də yazır. Mərkəzləri M və K nöqtələrində olan hər iki çevrənin radiuslarının uzunluğu bir-birinə bərabərdir. MNPK dördbucaqlısının perimetri 72 sm olarsa, çevrələrdən birinin radiusunun uzunluğunu tapın. Deməli, çevrələrdən birinin radiusunun uzunluğunu tapın. Biz bilirik ki, bunun perimetri, ümmi perimetr 72-dir. Burdan neçədən ə radius var? Baxırıq, bir dənə radius bura qədərdir. Buradan bura qədər bir dənə radius. Deməli, eni boyunca bir dənə radius, uzunluğu boyunca 2 dənə radius var. Radius, burda da radius. Burada da 2 dənə radius olacaq. Burada bir dənə radius, burada da bir dənə radius. Ümumi şdə neçədən əraz? 1 2 3 4 5 6-dır. 6 radius var. Yəni radius furlusun 6. 6 dənəsi neçiyə bərabərdir? Perimetrə 72-yə bərabər olmuş olub. Onda Çevrələrdən birinin radiusu, yəni radius bərabərdir neçə 72-ni bölərək 6 eləcək 12. Doğru cavab B variantı. 8-ə baxırıq. Şəkildəki ki, kiçik çevrənin radiusu 6 sm olarsa, böyük çevrənin diametrinin uzunluğunu, ə, uzunluğunu tapın. Kiçik çevrənin radiusu 6 sm idi bura qədər. Onda diametri böyük çevrənin radiusuna bərabərdir. 6 bur olsun 2 bərabər deyəcək 12. Deməli o diametr oldu 12. Bura qədər 12 isə buradan bu tərəfə də 12 olacaq və 12-ni də vursaq 2-yə bu da bərabərdir 24. Deməli cavabımız oldu 24. 9-a baxırıq. Yazılışı şəkildə ABC-nin kvadratının daxilinə çəvrə çəkilmişdir. Kvadratın perimetri ilə çevrənin radiusunun uzunluğunun fərqi 49 sm. 39 santimetrdir. Kvadratın perimetrini tapın. Kvadratın tərəfində neçədən radius var? Əlbəttə az öncə də demişdik ki, 8 radius yerləşir. Çünki e, burdan bura qədər yarısıdır. Deməli, bir tərəfində 2 dənə var. 4 dənə tərəf var. 4-ü 2-yə vuranda 8 dənə radius var. Bu 8 radiusdan 8-i çıxsaq, 1 dənəri var burada. Yəni çevrənin radiusu r-onu çıxmış olsaq, bərabər olacaq neçiyə? Yəni bunların fərqi 49-a bərabərdir. Yəni 7 radius bərabərdir 49 eləyirsə, 7 r 49-sa bir dənə r bərabər olacaq 7-yə. Bir dənə r bizdən soruşurdub. E, yox, perimetrini 49 kvadratın perimetri, hə. Baxın, bir dənə r 7-dir. Bizə lazım ki 8 dənə r az öncə bunu deyirdik. 8 r kvadratın perimetri 8 r-ə bərabərdir. 8 bir tərəfində bir dənə r burda bir dənə, 2 dənəri -də var. 4 dənə, 8 dənəri. 8 r də, -də. bərabər olacaq. 8 vurulsun 7 eləcə 56 cavabımız oldu 56. 10-cu tapşırığa baxırıq və abicdə düzbucaqlının daxilinə çəkilmiş 2 çevrənin hər birinin diametri 7 sm olarsa, düzbucaqlının perimetrini tapın deyir. Diametr 7-dir. Biz də baxırıq ki, Yaxşıca fikir vermiş olsaq, görək ki, uzunluğunda 2 dənə diametr yerləşir. Tamam. Enində isə 1 dənə diametr var. Deməli, uzunluğu 2 dənə 7 olmuş olacaq, eni də 1 dənə 7. Bunları toplasa uzunluqları 14 etmiş olur. 7 + 14 və bunu da vursaq perimetrini istəyir. 2-yə vurmuş olsaq 21 20də 42 cavabını almış oluruq. Burada da aldıq 42 düz cavabını perimetrini bizdən istəyirdi düz cavab. Bucaq və bucağın ölçüsü haqqında növbəti video izahda olacaq. Bəyənmə də cəlsənin davamında gələcək.